Abşeron rayon sakini Əbülfət Məmmədov 16.04.2020-ci il tarixdə polisə şikayət edərək etibarnamə ilə idarə etdiyi BMW markalı 99RC740 dövlət qeydiyyat nişanlı minik avtomobilinin rayon ərazisindən qaçırılması barədə məlumat verib. Daxili İşlər Nazirliyindən Qafqaz İnfoya verilən məlumata görə daxil olmuş məlumat əsasında həmin nəqliyyat vasitəsinin 17.04.2020-ci il tarixində saat 03.30 radələrində Binəqədi rayon ərazisində hərəkətdə olması müəyyən edilib. Dərhal Binəqədi rayon Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən təqib olunan avtomobil Nərmanov rayon Montin qəsəbəsi ərazisində saxlanılıb. Polis əməkdaşları tərəfindən zərərsizləşdirilən sürücü Binəqədi rayon Polis İdarəsinin 43-cü polis bölməsinə təhvil verilib. Onu da qeyd edək ki, polisdən qaçarkən sürücü Ramazan Ağabəyovun paytaxt ərazisində törətdiyi ardıcıl qanun pozuntuları təhlükəsiz şəhər kameraları vasitəsilə lentə alınıb.